Deməli, yoldaşlar, bugünkü dərsimiz olur. Herkes səsimi normal şəkildə eşidir də, düzdür mü? Bəli. Dərsimiz olur. Deməli, dünyanın siyasi və iqtisadi mənzərəsi, dünyanın siyasi xəritəsinin formalaşma mərhələləri. Mən xəritəni biraz böyüdürəm, tam şəkildə sizə göstərə bilim deyə rahat şəkildə. Herkes xəritəni görür. Deməli, dünyanın siyasi xəritəsinin formalaşması, ümumiyyətlə yadda saxlayırsınız ki, gördüyümüz bu müasir siyasi xəritənin formalaşması bəşəriyyətin inkişafını əks etdirən və uzun sürən tarixi proses olub. Bu müddət ərzində nə edib? Yeni dövlətlərin yaranması və ya iflasa uğraması, onların sərhədlərinin təbii ki, dəyişməsi, həmçinin yeni torpaqlar, yadınıza gəlirsə, Avropadan gedənlər tərəfindən kəşf edilməsi və məskunlaşma, bir də Avropanın müstəmləkə dövlətlərinin işğal altında saxladıqları müstəmləkə imperiyalarının meydana gəlməsi və süqutu və dünyanın böyük dövlətləri iri dövlətləri tərəfindən bölüşdürülməsi nəticəsində yaranmışdı. Təbii ki, biz qeyd edə bilərik bu kimi dövlətlərə Britaniyanı, Fransanı, İspaniyanı, Portuqaliyanı, İtaliyanın adını. Dünyanın müasir siyasi xəritəsinin təbii ki, coğrafi xəritəsinin formalaşması 4 mərhələ keçib. Bu mərhələlərin keçidindən sonra hal-hazırda müstəqil 230-dan çox ölkə var bu siyasi xəritədə. Gəlin, indi bir-bir nəzər yetirək. Dünyanın siyasi xəritəsinin formalaşmasının təbii ki, birinci mərhələsi qədim dövr, ikinci mərhələsi orta əsrlər, üçüncü mərhələsi yeni və dördüncü mərhələsi ən yeni dövr hesab edilir. Qədim dövr yoldaşlar eramızdan əvvəl başlamış, bizim eranın 5-ci əsrinə qədər olan dövrdür. Bu dövrdə əsasən qurdallıq quruluşunu əhatə edirdi. Bura Avropa və şərq sivilizasiyalarının, söhbət təbii ki Çin və Hindistandan gedir, ilk quldar dövlətləri yarandı. Bura aiddi Karfagen, indiki Mərakeş, Əlcəzair, Tunis, qədim Misir dövləti, bundan əlavə yoldaşlar qədim Roma, həmçinin Yunanistan və sonda Hindistan və Çin dövlətlərin olduğu ərazilər xəritələrdə göstərilirdi. Orta əsrlər dövrü. Bu, əsasən təsadüf edir 5-ci, 15-ci əsrlərə. Bu, quldarlıqdan feodalizm dövrü ilə keçid hesab olunur. Bu dövrdə mövcud olan feodal dövlətlərinə indiki Ukrayna ərazisində Kiyev Rus dövləti, Avropada Bizans imperiyası, İtaliyada müqəddəs Roma imperiyası, Kiçik Asiya yarımadasında Osmanlı imperiyası və Pirinye yarımadasında yoldaşlar Portuqaliya, İspaniya və şimalda İngiltərə krallıqları. Yeni dövr, üçüncü dövr yəni, 15-ci əsrdən və 16-cı əsrlərdə başlamış böyük coğrafi kəşfləri və böyük coğrafi kəşflər dövründən sonra da 20-ci əsrin əvvəlləri, yəni 1914-18-ci illərə qədər olan mərhələ, birinci dünya müharibəsinin başlamasına qədər, yəni 1914-cü ilə qədər davam eləmişdi. Bu mərhələ quldarlıq və feodalizmdən fərqli olaraq kapitalizm dövrünə uyğun gəlirdi. Bu dövrdə Avropanın sivilizasiya dövlətlərinin dəniz səyahətlərini geniş miqyas almış və yeni ərazilər kəşf olunmuşdu. İnsanlar köhnə dünyadan yeni dünyaya, yəni Amerika qitəsinə, həmçinin Afrikanın cənub hissələrinə və təbii ki Avstraliya və Okeaniyaya hərəkət eləmişdilər. Nəzər yetiririk ki, yoldaşlar, bu mərhələdə biz qeyd edəcəyik ki, yeni torpaqlar kəşf olunandan sonra Amerika qitəsi, Afrika və Avstraliya müstəmləkələrə çevrildi. Müstəmləkələrə çevrilmə o deməkdir ki, Avropanın iri dövlətləri, yəni İngiltərə, Fransa, İspaniya, Portuqaliya kimi dövlətlər tərəfindən müstəmləkələrə bölünmüşdülər. İşğal altına alınmışdılar. Çünki bunların əsas məqsədi yalnız yeni ərazi əldə etmək yox, həm də həmin ərazilərdəki faydalı qazıntıları mənimsəmək hesab olunurdu. Bir də biz qeyd edirik ki, bu dövlətlər müvafiq olaraq getdikləri ərazilərdə, xüsusən Avropadan gələnlər, yerli xalqları yaşayış üçün əlverişsiz olan bölgələrə, yəni rezervasiyalarda məskunlaşmağa məcbur edirdilər. Rezervasiya insanların məskunlaşması, yaşayış üçün əlverişsiz olan bölgələr hesab olunur. Yoldaşlar, sonuncu siyasi xəritənin formalaşma mərhələsi ən yeni dövrə əhatə edir. Bu dövrdə birinci dünya müharibəsinin sonundan başlamış, yəni 1918-ci ildən başlamış, indiyə qədər davam edir. Bu dövr siyasi xəritədə biz qeyd elədik, əsaslı dəyişikliklər baş verdi. Xüsusən də 20-ci əsrdə dünyada baş verən bir sıra siyasi hadisələrə görə bir neçə mərhələ ayrılır ən yeni dövrdə. Bu yarım mərhələlər hesab olunur. Yarım mərhələlərdən birincisi
20-ci əsrin yadda saxlayırsınız birinci yarısını əhatə edir. 40-cı illərə qədər olan dövrü. Bu dövr 1918-ci ildən 1940-cı ilə qədər, yəni birinci dünya müharibəsi və Rusiyanın daxilində Oktyabr inqilabının baş verməsi həmçinin Avropanın siyasi xəritəsinin sərhədlərinin xeyli dəyişməsinə səbəb olmuşdur. İkinci mərhələ, yarım mərhələ 20-ci əsrin 40-cı 50-ci illərindən 1960-cı ilə qədər olan mərhələdir. 1939-cu ildə ikinci dünya müharibəsinin başlaması, həmçinin yoldaşlar, sosializm sisteminin yaranması və Almaniyanın bölünməsi, söhbət Almaniya Demokratik Respublikası və Almaniya Federativ Respublikasından gedir. Bundan əlavə biz qeyd edəcəyik ki, hadisə həmin o dövlətlərin bölünməsi ilə xarakteriz olundu. Üçüncü yarım mərhələ, 20-ci əsrin 60-80-ci illərinə həyat edən mərhələ hesab olunurdu ki, bu mərhələdə müstəmləkə sistemi, yəni Avropada olan İngiltərənin, Fransanın, İspanya, Portugaliya, İtaliya kimi dövlətlərin müvafiq olaraq yoldaşlar, Afrikanın üzərindəki, Asiya üzərindəki müstəmləkə dövlətləri siyasi müstəqillik əldə etməsi prosesi başlanmış oldu. Bu dövrdə eyni zamanda biz qeyd edəcəyik ki, SSRİ dövləti və Qərb ölkələri arasında sürətli silahlanma və soyuq müharibə siyasəti həyata keçirilirdi. Gəldik nəyə? 20-ci əsrin 90-cı illərindən indiyə qədər olan dövrdə baş verən hadisələrin ardıcıllığı belədir. Bu, Azərbaycan tarixində də öz əksini tapıb. Birinci növbədə yoldaşlar, ikinci növbə arabisinin qalibi olan SSRİ, Sovet Sosialist Respublikası dağıldı və onun yerində müstəqil dövlətlər yarandı. Bu dövlətlərdən bir dənə Gürcüstan və Baltikyan ölkələri, Estoniya, Latviya, Litva istisna olmaqla digərləri, Belarus, Ukrayna, Moldova, Ermənistan, Azərbaycan, Türkmənistan, Özbəkistan, Qırğızistan, Qazaxıstan müstəqil dövlətlər birliyi adı altında birləşdi. Bu birləşmənin səbəbi belə izah olunur. Yoldaşlar, SSRİ dövlətində planlı iqtisadiyyatın hökm sürməsi, iqtisadi əlaqələrin birgə, fəaliyyətlərin birgə həyata keçirilməsi ölkələrin müstəqilliyi əldə etdikdən sonra iqtisadiyyatının zəifləməsinə səbəb oldu. Bu iqtisadi gücü artırmaq məqsədi ilə və istehsal prosesini yenidən tənzimləmək məqsədi ilə sadəcə müstəqil dövlətlərin birliyi meydana gətirildi. Bundan əlavə, bu dövrdə dünyanın siyasi xəritəsində biz qeyd elədik, Çexoslovakiya dövləti, baxın bu hissədə mərkəzdə, Çexiya və Slovakiya və baxın bu bölgədə Balkan yarımadasının şimal qərbindəki Yugoslaviya dövləti 6 dövlətə bölünməklə yeni müstəqil dövlətləri yaratdılar. Bunlara Sloveniya, Xorvatiya, Bosniya və Hersoqovina, Serbiya və Çernogoriya və Makedoniya dövlətləri aid edilirdi. Ardınca biz qeyd edəcəyik ki, dünyanın siyasi xəritəsində hal-hazırda Çin, Şimali Koreya, Vietnam, baxın bu hissədə, okeana çıxışı olmayan Laos və bir də diqqətlə baxsanız, burada ada dövləti Kuba kimi sosialist dövlətlər hələ də qalmaqdadır. Siyasi xəritə daim inkişafda olaraq bəşər cəmiyyətinin tərəqqisinə əsasən dəyişir. Bu dəyişikliklər iki yerə bölünür. Siyasi xəritədə baş verən dəyişikliklərin birincisi kəmiyyət, ikincisi keyfiyyət dəyişikliklərdir. Kəmiyyət dəyişikliklərinin rahat yadda qalması üçün torpaqla bağlı olan məsələlər kəmiyyət dəyişiklikləri hesab olunur. Nümunə, yeni kəşf olunan ərazilərin ölkələrə birləşməsi, məsələn, Okeaniyada kəşf olunan adaların ölkələrə birləşdirilməsi. İkinci, müharibələr nəticəsində ərazilərin zəbt edilməsi və yaxud itirilməsi. Yeni ərazilər zəbt edilib, fərqli bir dövlətin ərazisinin sahəsinin böyüməsinə, itirilməsi isə sahənin kiçilməsinə səbəb ola bilər. Ölkələrin könüllü olaraq birləşməsi və ya parçalanması. Yolaşar, müxtəlif məqsədlərlə ölkələr ya birləşə, ya da bir-birindən ayrıla bilərlər. Bu zaman kəmiyyət irəliləmələri baş verir, dəyişiklikləri. Və sonuncu, biz qeyd edirik ki, ölkələrin könüllü torpaq güzəşləri, məsələn, vaxtilə Alyaska ştatının ABŞ-a verilməsi kimi, su hövzələrinin qurudulması nəticəsində ölkələrin sahəsinin böyüməsi. Məsələn, nümunədə biz qeyd edə bilərik, ABŞ dövləti, Yaponiya, bundan əlavə Çin, Singapur dövləti, baxın bu hissədə, Cənub Şərq Asiyada, Singapur, Birləşmiş Ərəb Əmirlikləri, Qətər, Niderland kimi ölkələr dəniz sahillərinin qurudulması işlərini görürdülər. Bu, xəritələrdə olduğu kəmiyyət irəliləmələri, torpaqla bağlı məsələ. Keyfiyyət dəyişiklikləri nələrdir? Müstəmləkələrin müstəqillik əldə etməsi, yəni işğal altında olan
Ve faydalı kazıntıları intensiv aparılan Afrika ölkələri daha çox idi bu müstəmləkələr. Dövlət idarə etmə forması, yəni monarxiyalardan respublikaya veya ikisinə respublikadan monarxiyaya. İnzibati ərazi quruluşları, yəni unitar dövlətlərdən federativə, federativdən unitara keçid. Bu keyfiyyət dəyişikliklərdir. Dövlətlərin arasında ittifak və təşkilatlara əməkdaşlıq etməli, deməli yaranması veya ləğvi. Dövlətlər arası ittifaklar nə məqsədlərlə? Hərbi, iqtisadi məqsədlərlə yarana bilərdi. Həmçinin, dövlətlərin müxtəlif təşkilatlarda əməkdaşlıq etməsi bir də ölkələrin iqtisadi, mədəni və sosial inkişafı hesab edilirdi. Bunlar keyfiyyət dəyişiklikləri idi. Bəzi ərazilərə, yəni asıl ərazilərə müstəqilliyin verilməsi və dövlətlərin müstəqilliyi əldə etməsi zamanı orada həm kəmiyyət, həm də keyfiyyət irəliləmələri baş verirdi. Bundan əlavə biz qeyd edəcəyik ki, etnik prinsiplər əsasında dövlətlərin çoxaldılması meyilləri hələ də üstün olması yaxın gələcəkdə dünyanın siyasi xəritəsində böyük dəyişikliklər olacağı haqqında siyasi proqnoz verməyə imkan verirdi. Dünyanın siyasi münaqişə ocaqları. Yoldaşı, siyasi münaqişə müxtəlif silahlı qüvvələr arasında hakimiyyət uğrunda, təsir dairəsi və resurs uğrunda mübarizədir. Müasir dünyada etnik, siyasi, ərazi və s. səbəblərdən baş verən münaqişələrin sayı yadda saxlayırsınız çoxdur. Deməli olar ki, yoldaşlar, hər dünyanın hər yerində kiçik münaqişə, müharibə ocaqlarına rast gəlmək olur. Dünya xəritəsində qaynar nöqtələrin yaranmasının, təbii ki, bəzi ölkələrin daxilində separatçı adlandırdığımız qüvvələrin təsiri ilə tanınmamış qurumların yaranması və uzun illər ərzində ölkələ axilində fəaliyyət göstərməsidir. Məsələn, terrorizm təşkilatları. Dünyanın ən başlıca təhlükələrindən biri beynəlxalq terrorizmlə qarşı mübarizə hesab olunacaq. Qaynar nöqtələrə nümunə olaraq desək, Cənub-Qərbi Asiya regionu dünyanın ən fəal qaynar nöqtələrindən biridir. Burada Türkiyənin qonşuluğunda Suriya və İraq dövlətləri arasında Kürd problemi. Ada dövləti olan Kipr adasında Şimali Kipr Respublikası ilə Cənubi Kipr arasında münaqişə. Quds bölgəsi, müqəddəs torpaqlar dediyimiz ərazilərdə İsrail və Fələstin münaqişəsi. Cənubi Asiya regionunda Şri Lanka adasında Tamil İlam bölgəsi. Hindistanla Pakistanın sərhəddində Kəşmir ərazisində mübarizə. Şərqi Asiyada Çin dövlətində Tibet və Tayvan adası uğrunda mübarizə. Avropada isə biz qeyd edə bilərik ki, Ukrayna və Rusiya arasında bildiyiniz kimi Ruslar Kırım yarımadasını qanunsuz şəkildə işğal ediblər. Şimali, təbii ki, İrlandiya. Şimali İrlandiyada Ulster vilayəti, İspaniya dövlətində Basklar ölkəsi, Afrikada təbii ki, biz qeyd edəcəyik, Böyük Səhra Demokratik Respublikası, yəni Qərbi Böyük Səhra, baxın ərazisi, Moldova ərazisində, Ukraynanın qərbində, Dinestriyanı bölgə, Gürcüstanda, Abxaziya və Cənubi Osetiya, yoldaşlar, Azərbaycan və Ermənistan sərhəddində Dağlıq Qarabağ bölgələri dünyanın münaqişə ocaqları hesab olunur. Dünyada mövzu olan ocaqların əksəriyyəti dövlətlər arasında sərhəd mübahisələri ilə əlaqədardır. Çünki bu sərhədlər ya tez-tez məcrasını dəyişən çay dərəsindən, ya səhralıqdan, yaxud çətin keçirən yüksək dağlıq ərazilərdən keçir. Buna nümunə olaraq nə deyə bilərik? Məsələn, biz qeyd edirik ki, Səudiyyə Ərəbistanı ilə Yəmən dövləti Ərəbistanda, yəni Liviya ilə də Çad dövləti Böyük Səhradan öz sərhədlərini keçir. Lakin sərhəd boyu ərazilərdə zəngin neft və digər təbii ehtiyatların kəşf edilməsi sərhəd səhra deməli mübahisələrinin meydana gəlməsinə səbəb oldu. Belə mübahisəli ərazilər, təbii ki, biz qeyd edəcəyik, ölkələr arasında demarkasiya, yəni mübahisəli əraziləri ayıran şərti sərhəd xətlərinin yaranmasına səbəb olur. Afrika dövlətlərinin bir çoxunun sərhədləri keçmiş müstəmləkə dövləti olan Britaniya, Fransa, Portuqaliya, İspanya dövlətləri tərəfindən bölünərkən etnik xüsusiyyətlər nəzərə alınmamış, nəticədə bir sıra münaqişələrə səbəb olmuşdur. Demarkasiya xətti dövlətlər arasında mübahisəli ərazilərin, mübahisələr həll oluna qədər razılaşdırılmış sərhəd xətləridir. Hal-hazırda Afrika xəritəsinə nəzər yetirsək, sərhədlərin çoxusu düz xətt boyunca keçir. Bunun səbəbi milli etnik amilin nəzərə alınmamasıdır. Siyasi münaqişələrin
hərbi müdaxilə və ya siyasi danışıqlar yolu ilə həll etmək mümkündür. Siyasi münaqişələr danışıqlar yolu ilə həll etmək üçün nüfuzlu beynəlxalq təşkilatları, məsələn biz deyə bilərik bunlara nümunə olaraq Birləşmiş Millətlər Təşkilatı, yəni BMT yaradılmışdır. BMT-nin 5 daimi üzvü var. Bunlara ABŞ, Britaniya, Fransa, Rusiya və Çin dövlətləri aiddir. Digər belə təşkilatlara Avropa ərazisində Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı, ATƏT, Avropa İttifaqı, əlbəttə ki, bu ittifaq əvvəlki Avropa İqtisadi Birliyinə üzv olan dövlətlər arasında yaradılıb və Atlantik Okeanının şimal hissələrində yerləşən dövlətlərin yaratdığı Şimali Atlantika Müqaviləsi Təşkilatı, yəni NATO-nun adını çəkə bilərik. Müstəqil Dövlətlər Birliyi SSR-dən dağılmış dövlətlərin yaratdığı birlik hesab olunurdu. Avropa ərazisində sərhəd münaqişələrinin əksəriyyəti buradakı dövlətlərin dediyi ki, Avropa İttifaqına daxil olması ilə əlaqədar olaraq özəlliyini tapıb. Avropada belə problemlər dövlətlər arası müqavilələrdə tənzimlənir. Münaqişələrin həlli yollarının araşdırılması və müzakirə edilməsi məqsədi ilə beynəlxalq təşkilatlar Avropada, təbii ki, İsveçrədə yerləşən Cenevrə və Davos, Belçikada Brüssel, həmçinin Niderlandda yerləşən Haga, Finlandiyada Helsinki, Portuqaliyada biz qeyd edə bilərik Lissabon və Strasburg kimi şəhərlərdə mütəmadi olaraq konfranslar və yüksək səviyyəli görüşlər keçirilirdi. Yoldaşlar, danışıqların bu şəhərlərdə keçirilməsinin səbəbi yerləşdiyi ölkələrin özündə siyasi sabitliyin hökm sürməsi ilə əlaqədardır. Bu tipli ölkələrdən Avstriya, İrlandiya, Mərkəzi Amerikada Costa Rica, həmçinin Panama, Cənub Şərqi Asiyada Kamboca, Mərkəzi Asiyada Türkmənistan və Özbəkistan, Avropada Finlandiya, İsveç və İsveçrə dövlətləri heç bir hərbi münaqişədə iştirak etmək öhdəliyini etməmək öhdəliyi götürüblər özlərində. Ona görə də belə dövlətlərə biz qeyd edirik neytral dövlətlər. Təkrarlayıram sizin üçün bir də Costa Rica, Panama, İrlandiya, İsveçrə, Avstriya, İsveç, Finlandiya, Türkmənistan, Özbəkistan və Kamboca dövlətləri. Dünyada sülh problemi tarix boyu bilirsiniz ki, dünyada müharibələr müxtəlif səbəblərdən hər zaman baş verir. Hesablamalara görə 1945-ci ildən bəri dünyada cəmi 26 gün sülh şəraiti mövcud olub bütün dünya üzrə. Müasir dövrdə müharibələr nəhəng ölkələrin siyasi maraqları, həmçinin dinlər arası mübarizənin kəskinləşməsi səbəbindən baş verir. Müharibənin əsas səbəbləri nə ola bilər? 4 əsas səbəb ola bilər. Birincisi, hakimiyyət uğrunda mübarizə. Məsələn, indiki Suriya bölgəsi. Torpaq iddiaları. Azərbaycan-Ermənistan sərhəddində Qarabağ münaqişəsi. Təbii ehtiyatlara sahib olmaq imkanı. Səudi Ərəbistanın Yəmən, Liviya və Çad arasında münaqişələr. Milli etnik ayrı seçkilik. Əlbəttə ki, etnik ayrı seçkilik etnik tayfaların çoxluğu ilə bağlı olaraq əlbəttə ki, bir neçə millətin məskunlaşdığı ölkələrdə özünü daha aydın göstərirdi. Baxırıq nəyə? Ölkələr və münaqişə ocaqlarının səbəbləri var. Əfqanistan. Bu ərazidə münaqişə kimlədir? Əfqanistanın milli ordusu və NATO qoşunlarının birləşmələri ilə burada yerləşən Taliban, yəni İslam Cihadçıları İttifaqı və Əl-Qaidəyə qarşı vuruşurlar. Son zamanlar bilirsiniz ki, hərbi münaqişələr nisbətən bu bölgədə səngimişdir. Əfqanistan ərazisində. Pakistan və Hindistan, bunlarda nədir problem yoldaşlar? Kəşmir mübahisəsi 1949-cu ildən iki dövlət arasında torpaq iddiaları səbəbindən davam edirdi. Uzun sürən gərginlik bəzən bu iki ölkə arasındakı sərhəddə hərbi qarşı durmaya səbəb olurdu. Qəzza bölgəsi, İsrail və Fələstin arasında. İsrailin öz müdafiə ordusu ilə Fələstinin İslam müqaviməti hərəkatı ordusu, yəni Hamasla və Fəti, Fələstin milli azadlığı uğrunda hərəkat ordusu arasında mübarizə gedir bu bölgədə. Problemi həll etmək üçün müxtəlif təşkilatlar fəallıq göstərsə də, hələ də sülh əldə edilə bilməmişdi Cənub-Qərb Asiyada. Tərəflər hərbi yolla münaqişənin həllinin mümkün olmadığını da qəbul edirdilər. İraq və Suriya, gördüyünüz kimi, baxın bu hissə. Bu dövlətlərin daxilində İraq, Şam,
İslam dövləti, biz buna deyirik ki, IŞİD, İraq və Suriyə ərazisində xəlifə yaratmaq istəyirlər. Yoldaşlar, bu bölgədə, xüsusən də Suriyə və İraqda, yanacaqla zəngin olan əraziləri ələ keçirərək, öz muxtariyyətlərini qurmağı planlaşdıran kürdlər və İraqdan ayrılmaq niyyətindədirlər. Hər gün baş verən silahlı toqquşmalar nəticəsində biz qeyd elədiyik bu bölgələrdə din sakinlər, uşaqlar və yaşlılar həlak olurdu. Suriye dövlətinin daxili, burada hökumət qüvvələri ilə müxalifət arasında qanlı müharibə getdikcə daha da qızışır dedik. Bu ərazilərdə mübarizəyə minlərlə üsyancı qruplaşmalar və xarici qüvvələrin qoşulması vəziyyəti xeyli gərginləşdirmişdir. Ukrayna ərazisi. Yolaşar, Ukrayna dövlətinin daxilində Rusiya dövlətinin Kırım'da öz Kırım'ı, yəni Kırım yarımadasını öz ərazisi elan edib bilirsiniz. Həmçinin Ukraynanın silahlı qüvvələri burada Lugansk şəhərində, Lugansk Xalq Respublikası və Donbasda, Donbas Xalq Respublikasının separatçıları arasında qarşı durma hələ də davam edirdi. Gərginlik də hər an qanlı döyüşlərə səbəb ola bilirdi. Liviya. Liviya dövləti ölkənin lideri Müəmmər Qəddafinin edam olunmasında baxmayaraq müxtəlif qruplaşmalar arasında hakimiyyət uğrunda mübarizə hələ də davam edir. Liviyanın neftinə nəzarət etmək üçün xarici qüvvələr münaqişəni qızışdırır. Təbii ki, böyük dövlətlərdən söhbət gəlir. Nəticədə Liviya ərazisi gərgin vəziyyət yaranıb hal-hazırda. Ermənistan və Azərbaycan yoldaşlar 44 günlük vətən müharibəsi ilə bu münaqişə bir qismi də olsa həll olunmur. Gəlin nəzər yetirək. Azərbaycanın coğrafi, siyasi, etnik, mədəni və tarixi baxımından ərazisi olan Dağlıq Qarabağa Ermənistanın əsassız ərazi iddiaları münaqişənin baş verməsinə səbəb oldu. 1988 və 94-cü illərdə Ermənistan Silahlı Qüvvələri və Dağlıq Qarabağ onun ətrafındakı 7 inzibati rayonu işğal elədi. Dünya Birliyi və Avropa ölkələri bu problemi ikili standart mövqeyindən yanaşması problemin həllinin uzanmasına gətirib çıxardı. Bu isə öz növbəsində Azərbaycanda həmən dövrdən günümüzə qədər 1 milyondan artıq məcburi köçkünün Azərbaycan vətəndaşının doğma yurdundan didərgin düşməsinə və daha çətin vəziyyətdə qalması ilə nəticələndi. Yoldaşlar, dünyada baş verən hərbi və siyasi münaqişələr birdən-birə yaranmır. Adətən bir neçə mərhələdən keçir. Bu mərhələlərdən birincisi tərəflər arasında ziddiyyət kəskinləşir. Tərəflər bu ziddiyyəti həll etmək üçün hərbi yola, yəni müharibəyə belə deyim, başlayırlar. Hərbi yol müharibədən sonra hərbi yolun mümkünsüzlüyü və atəşkəsin qəbul olunması prosesi başlayır və sonda tərəflər arasında mübahisələr siyasi yollarla tənzimlənir. Təbii ki, burada müxtəlif bəyanatlar, qətnamələr imzalanaraq. Müharibələrin nəticələri nədir? Yoldaşlar, istənilən, dünyada olan istənilən müharibənin birinci siyasi nəticələri var. Onlara əsas etibarilə aiddir. Ölkələr arasında münasibətlər pozulur. Məsələn, Azərbaycan-Ermənistan münaqişəsini misal göstərə bilərik. Ölkələr arasında münasibətlər pozuldu. İkinci, iqtisadi səbəblər. Təbii ki, ölkə və dövlətə dəyən ziyanla qiymətləndirilir. Bu nədir? Müharibə zamanı yolların, körpülərin və binaların dağılması. Müharibə zamanı iş yerlərinin bağlanması. Müharibə zamanı təsərrüfat müəssisələrinin, xüsusən də zavod və fabriklərin müharibə dövründə bombalardan ziyan çəkərək dağılması. Ölkələrin müharibəyə cəlb eləməli lazım olduğu silahı başqa ölkələrdən ithal eləmək üçün və silah istehsalı üçün büdcədən əlavə vəsait ayırması, həmçinin ölkəyə həmən dövrə qədər gələn turistlərin müharibə dövründə gəlməməsi ölkə gəlirlərinin azalmasına və iqtisadi problemlərin yaranmasına səbəb olur. Demoqrafik nəticələr nədən ibarətdir? Birbaşa əhaliyə təsir edən amillər. Ən birinci nümunə, məsələn, Azərbaycanın Qarabağ bölgəsində baş verən müharibə zamanı bildiyimiz kimi din sakinlər hədəfə alınırdı. Bu zaman Gəncə, Bərdə, Tərtər şəhərlərinin əhalisi məcburən miqrasiya eləyirdi. Buna deyirlər, əhali miqrasiyasının xaotik hal alması və intensivləşməsi. Həmçinin biz qeyd edirik, yoldaşlar, demoqrafik nəticələrinə aiddir. Ölkə və ya regionların təhsil sisteminin pozulması. Məlum məsələ, yadınıza gəlirsə müharibə şəraitində hətta onlayn dərslər belə keçirilə bilmirdi. Həmçinin əhalinin
təbii artımının aşağı düşməsi. Bu proses necə tənzimlənir? Yadda saxlayırsınız ki, əhalinin təbii artımı aşağı düşür. Niyə görə? Çünki müharibə şəraitində yeni ailələr yeni uşaq dünyaya gətirmək haqqında düşünmürlər. Yəni doğum aşağı düşür. Və nəticədə ölüm halları da müharibə şəraitində artdığı üçün təbii artım, illik təbii artım aşağı düşür. Həmçinin, əhalinin həm yaş və cinsi, təbii ki burada uşaqların dünyaya gəlməməsi aşağı yaş qruplarını azaldır. Yuxarı yaş qruplarında da, xüsusən də əsgərlik yaşına çatmışların müharibə şəraitində əlaç olması onların say nisbətini, yaş nisbətini azaldır. Cins tərkibində də kəskin dəyişmələr olur. Müharibə şəraitində oğlan uşaqlarının təbii ki müharibədə həlak olması, şəhid olması qız uşaqlarının sayını artırır. Bundan əlavə, əlil və şikəstlərin sayı artır və onlara verilən müavinatlar çoxalırdı. Təbii ki yaralananlara, əlil və şikəstlərə, ikinci qrup və ya birinci qrup əlillərə təbii ki dövlət xüsusi yardım göstərirdi. Ora əlavə pensiyalar və ya müavinatlar ayıraq. Demoqrafik nəticələrdən sonra biz psixoloji nəticələrdən danışacaq. Bu psixoloji səbəblər nə ola bilər? Əhali arasında stres və depressiyalları artır. Ölüm hadisələrinin artması halları insanlara qorxu hissini, insanlardakı qorxu hissini artırırdı. Bunlar oldu psixoloji səbəblər. Ekoloji nəticələr nədir müharibələrlə bağlı? Dolayısıyla ən əsas məsələ ağır texnika, məsələn tankların və ya iri zirehli texnikanın hərəkəti zamanı torpaq örtüyü zədələnir. Yəni onların münbit hissəsi məhv olur. İkinci, otlaqlar və örüş sahələrinin yandırılması heyvandarlıqda, xüsusən də qoyunçuluq sahələrinin Azərbaycanda Kəlbəcər Laçın bölgəsində yandırılması qoyunçuluqda yem problemi yaradırdı. Ardınca, təbii ki, müharibə şəraitində atılan bombaların hesabına meşələrin qırılması və ya düşmən tərəfindən yandırılması meşədə yaşayan canlı aləmin məhv olmasına və ekosistemin pozulmasına səbəb olur. Və sonuncu, bir neçə dəfə cəhd olundu, elə ölkəmizdə də biz misal göstərsək, Mingəçevir su anbarını vurmaq istəyirdilər. Su anbarının partladılması nəticəsində ətraf ərazilər su altında qala bilərdi. Təbii ki, Azərbaycan ordusu bunun qarşısını aldı. Bunlar ekoloji problemlər yaşada bilərdi ölkəyə. Münaqişələr, münaqişə tərəfləri, yəni elə ölkəmizdən də misal göstərsək, təbii ki, Qarabağ bölgəsi uğrunda Ermənistan və Azərbaycan münaqişəsi, tərəflər arasında sülhün bərpa edilməsi üçün üçüncü tərəfin vasitəçiliyini vacib şərt edirdi. Vasitəçilər münaqişə tərəflərini danışıqlar prosesinə cəlb etməyə, onlar üçün məqbul olan müddaları müzakirə edirdi. Onlar tərəfindən beynəlxalq təhlükəsizlik prinsiplərinə əməl etməsi tələb etməklə ziddiyyətlərin hərbi yolların, belə deyim, yollarının qarşısını almağa çalışırdılar. Beynəlxalq təhlükəsizlik prinsipləri bilirsiniz ki, BMT-nin təhlükəsizlik nizamnaməsinə əsaslanır. Bu nizamnaməyə əsasən hər bir dövlət xarakterli və mənşəyindən asılı olmayaraq yaranan problemləri dinc vasitələrlə həll etməli və mübahisəni kəskinləşdirə bilən istənilən hərəkətdən uzaq durmalıdır deyə bir şərtdir. Təbii ki, bunun həyata keçirilməsi üçüncü tərəf vasitəçilik rolunda iştirak edirdi. Dövlətlər arasında münaqişələrin həlli, danışıqlar, təhqiqat, monitoring, məhkəmə və s. xarakterli diplomatik vasitələrlə həyata keçirilir. Yoldaşlar, ölkəmizdə də bu tipli proses həyata keçirildi müharibə şəraitində. Bu tədbirlərin həyata keçirilməsi yadda saxlayırsınız ki, ayrı-ayrı dövlətlərin fəaliyyəti arzu olunan deyil. Bunun üçün beynəlxalq təşkilatların xidmətlərindən daha çox istifadə olunur. Beynəlxalq təşkilatların ən nüfuzluları, müasir dövrdə ən mühim beynəlxalq hərbi siyasi təşkilat NATO, yəni Şimali Atlantika Müqaviləsi Təşkilatı və Avropa İttifaqında formalaşmış ATƏT, yəni Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı hesab olunur. Bu, da böyük regional təşkilatlardan biridir. NATO, yəni Şimali Atlantika Müqaviləsi Təşkilatı 4 aprel 1949-cu ildə yaradılmış hökumətlər arası təşkilatdır. Bu təşkilatın əsas məqsədi sülhün qorunmasını təmin etmək üçün istənilən aqressiya, yəni müharibə formalarını dəf etmək, lazım gəldikdə isə biz qeyd edirik ki, hərbi gücdən istifadə etmək hüququnu nəzərdə tutan müstəqil dövlətlərin hərbi ittifaq hesab olundu. NATO, BMT-nin nizamnaməsinin prinsiplərinə uyğun olaraq siyasi və hərbi yollarla bütün üzvlərinin azadlığı və təhlükəsizliyini müdafiə edirdi. Bura müvafiq olaraq Amerika Birləşmiş Ştatları, Balkan yarımadasında yerləşən Albaniya,
dövləti Avropa İttifaqında Almanya, Belçika, həmçinin bu hissədə Böyük Britaniya, Şərqi Avropada Bolqarıstan ərazisi, Mərkəzi Avropada Çexiya, Şimali Avropada Danimarka, Estoniya, Fransa, ardınca biz qeyd edəcəyik İspaniya, İtaliya, İslandiya, Kanada dövləti, Estoniya, Latviya, Litva dövlətləri, Lüksemburg dövləti, baxın bu hissədə, Niderland dövləti, Macaristan dövləti, Mərkəzi Avropada, Norveç dövləti, Polşa dövləti və Portugaliya, Rumuniya, Bolqarıstan və Türkiyə, bu hissədə Sloveniya və Slovakiya dövlətləri və Cənubi Şərqi Avropada Xorvatiya təbii ki, daha ön planda idi. Bir daha bunu başdan təkrar edəm sizə. Kanada, ABŞ, Şimali Avropada İslandiya, deməli Norveç və İsveç, İrlandiya, Britaniya, Belçika, Niderland, Lüksemburg, Almanya, İtaliya, İspanya, Fransa, Portugaliya, İspanya, Fransa, İtaliya, Yunanistan, Xorvatiya, bu hissədə biz qeyd elədik, Türkiyə, Bolqarıstan, Rumuniya, Çexiya, Slovakiya, Macaristan, Sloveniya, Estoniya, Latviya, Litva və Polşa dövlətləri. Bura NATO-ya üzv olan dövlətlər idi. NATO'nun 28 üzvü var, yoldaşlar, yadda saxlayırsınız. Ardınca biz qeyd edirik, ATƏT, Avropa Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatı. 1973-cü ildə Finlandiyanın paytaxtı Helsinki şəhərində Avropa İttifaqı dövlətlərinin xarici işlər nazirlərinin müşavirəsi ilə başlamış proses davamı olaraq yaradılmışdı. ATƏT-in yaranmasının əsas məqsədi isə 3 dənə idi. Soyuq müharibənin qurtarmasından sonra Ümum Avropa bölgəsində təhlükəsizlik sistemini formalaşdırmaq. 2. Yeni Avropanın siyasi və iqtisadi həyatında sivil birgə yaşayış qaydalarını müəyyən etmək və 3. Ən əsas məsələ dövlətlər arası münasibətləri, rəqiblik və münaqişə zəminindən xüsusən əməkdaşlıq və qarşılıqlı mənafi istiqamətinə yönətmək idi. Dünyanın ən böyük regional təşkilatı hazırda dedik ki, ATƏT 56 üzvü və 11 tərəfdaşı var. Bu təşkilata böyük dövlətlərdən Avropa İttifaqından Almanya Federativ Respublikası, Fransa və Böyük Britaniya, həmçinin bəli Rusiya, Azərbaycan və Gürcüstan da daxil edilmişdi. Azərbaycan və Gürcüstan. Yoldaşlar, biz qeyd edirik dünya ölkələrinin təsnifatı. Dünyanın siyasi xəritəsində əksər ölkələr ilk növbədə sahəsinin böyüklüyünə və coğrafi mövqeyinə görə seçilirlər. Coğrafi mövqeyi dedikdə nə nəzərdə tutulur? Ölkənin digər ölkə və coğrafi obyektlərə, yəni coğrafi obyekt deyəndə materik və okeana, dağ və düzənliklərə nəzərən mövqeyi başa düşülür. Ölkələr okean və dəniz sərhədlərinə malik olduqda, tutaq ki, Portugaliya və İspaniya. Bunların coğrafi mövqeyi əlverişli, su sərhədləri olmayan, məsələn, tutaq ki, baxın, Cənubi Amerikada Boliviya və Paraqvay dövlətləri, onların coğrafi mövqeyi əlverişsiz hesab olunur. Bir də təbii ki, düzən relyef nəqliyyat şəbəkələrinin inkişafına müsbət təsir edir, amma dağlıq relyefdə olan ölkələrin coğrafi mövqeyi əlverişsiz hesab olunur. Məsələn, nümunə Nepal, Butan dövləti və ya düzən ərazidə olan tutaq ki, Estoniya, Latviya, Litva dövlətləri. Dağlarda olan dağlıq ölkələrdə belə deyək, mövqe çətinləşirdi. Davam edəcəyik mövzunu bir dəqiqə qalıb yekunlaşdıraq, yenidən təkrar